Axşamınız xeyir. Efirdə Azərbaycan News Service telekampaniyasının fövqəladə buraxılışı studiyada Mir Şahindir. Beləliklə Şuşanı da Qarabağın strateji cəhətdən ən möhkəm və ən faal nöqtəsinə də itirdik. Biz itirdik, kimsə qazandı. Və təbii ki, bu itkinin səbəbkarlarını axtarmağa başlayacağıq. Belə axtarış sapyorlarına maraqlı bir şpargalka təklif edirik. Bu itkidə Respublika Ali Sovetinin sədri də, Respublika Xalq Cəbhəsinin sədri də. Prezidentliyə namizədliyini irəli sürmüş 7 iddiaçı da və bu 7 oğul istərəm intonasiyası ilə səs verməyə hazırlaşan 7 milyonluq Azərbaycan xalqının hər bir üzvü də günahkardır. Bir sözlə, Şuşa indi əlimizdə deyil. Və biz əlimizdən gələn eləyəcəyik ki, Şuşanı alaq. Qəribə məntiqdir. Tarix boyu həmişə sübutlar və faktlar iki yolla araşdırılıb. Var sənəd sübutu, var şahid sübutu. Sənəd sübutu hüquqçular üçün vacibdirsə, şahid sübutu tarixçilər üçün vacibdir. Və indicə sizin diqqətinizə təqdim edəcəyimiz, mühakimənizə verəcəyimiz və əslində sizi mühakimə edəcək, bizim hamımızı mühakimə edəcək adamları Vahid Naxış Azərbaycan News Service telekampaniyasından Şakir Eminbəyli, o da ANS telekampaniyasından və Çingiz Fadoğlu, AIS, Azad İnformasiya Studiyasından çəkiblər. Beləliklə, Mayın 9-da ermənilərin Şuşanı kütləvi şəkildə bombardıman etməsini eşidən kimi Müdafiə Naziri Muavininin təşkil etdiyi vertolyotla Qubadlıya uçduq. Saat 3-də Bakıdan gəlmiş amonçularla birlikdə Qubadlıdan birbaşa Şuşaya yollandıq. Şuşaya çataşatda Taşaltının kəndarında amonçular ermənilərin atəş nöqtəsini susturandan sonra yox, biz irəli getmədik. Çünki bunun mənası yox idi. Artıq Şuşanı tərk edirlər yox, ölülər də tərk edirdi. Bir həftə əvvəl igidliyindən danışdığımız əskərlərdən biri Albert bundan sonra nə vuruşacaq, nə sevəcək, nə də ki... Ana mən intiqamı mənə bilmiyorum ay kişi. Gecədən sen sözsən öldürürsün. Bak yanlışa danıştın. Ama danışan bir buraya bakıyor. Adın neydi sen? Albert. Albert, nasıl bilet bunlar? Yahudi. Yahudiler Azerbaycan toprağını koydular. Ne yapıyorsun? Sen... Ben bu toprakta yaşıyorum. Doğulmuşam burada, yaşıyorum da burada. Ay heç nə məcbur eləmir. Öz bir vətəndaş kimi borcunu da görürsün. Gəlib torpağı qorumaq. Nə qədər torpağı qorumaq? Müharibənin axırına kimi. Nəhayət axşam saat 9-un yarısında Şuşadan axırıncı çıxan dəstələrdən biri Milli Ordunun Şuşada yerləşən spetsnaz dəstəsi oldu. O saat yerindəcə aydınlaşdırmağa başladıq ki, necə oldu ki, biz Şuşanı da verdik? Mənim müsahibim Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin əməliyyat şöbəsinin rəis müavini Patpolkovnik Cahangirov. Yoldaş Patpolkovnik 7-si, 8-si gecəsi olan bütün hadisənin zəhmət olmasa müxtisər danışa bilərdim. Qısa necə demək olar? Deməli, gecə saat 2-nin yarısından onlar başladı artilleriyski podgotovkanı. Düz saat 5-in yarısına qədər demək olar. 3 saat. Bu 3 saat ərzində məlumat aldıq ki, Kosalar kəndi ağır vəziyyətdədir. Hücum birinci baş qlavnı udar necə ora yönəldilmişdi. Biz həyəcan siqnalı ilə rezervni qrupbanı qaldırıb Kosalara getdik. Kosalar kəndi alınmağına az qalmışdı. Baş mövqeylərdə ermənilərdir. Biz hücumla
onları yerine, öz evvelki mövqelerine qaytardıq ve kendi azad elədik. Orada mövqeleri möhkəmləndirəndən sonra komandir briqada ilə və bir neçə əskərlə yenidən Şuşaya qayıtdı. Çünki artıq Şuşada da vəziyyət gərginləşmişdi. Aldığımız məlumata görə onlar hücumu iki tərəfdən başlamışdılar. Həm yuxarıdan Çosalar tərəfdən, deməli Qaracav, Çosalar, Qaracav və Laçının arxasına keçmək məqsədi ilə bir də əsas udar, əsas deməli mövqeyini Şuşaya, əsas hücum Şuşaya. Biz Şuşaya çatanda artıq saat 7-nin yarısı idi. Şəhərin ətrafında güclü döyüş gedirdi. Komandir briqada Podpolkovnik Qorucov deməli aşağı Zapravkaya getdi, oradakı mövqeləri möhkəmləndirmək və hücumu dayandırmaq məqsədi ilə. Mən isə türmə tərəfdən, türmə, xəstəxana, o qəbristanlıq tərəfdən gəldik. Gəlib gördük ki, həqiqətən vəziyyət çətindir, ağırdır. Amma buna baxmayaraq, cəmatı, əsgərləri səfərbərliyə alıb, onları bu mövqeydən də uzaqlaşdırdıq. Deməli... Uzay komanda verildi ki, dur nəyəqə, uzay pozisiyaya çıxanda biz, uzay paşıda düşmüşdülər şeyə, nədir, benzin kolonun aşağısında, şeydən yuxarı, Kərgicandan yuxarı, uzay tiklə yuxarı, bunlar qalxırdı uzay yuxarı. Bütün hamısı, texnika ilə, 4 dənə tank, bir 20-yə yaxın BMP vardı. Hələ bir dənə kənddən ha. Bir dənə kənddən. O bir tərəfdən də nə qədər BMP-lər qalxırdı. Özə biz çıxanda pozisiyaya söhbət eləmirdi bizi vurmağa tanklar. İmkan yox idi heç bir tərəfdən. Hər tərəfdən akurjen idi Şuşa. Dedilər bizə ki, biz sizdən girdilər saat deməli 4-də gecə abstreldən sonra Bakıya ki, Bakıdan kömək gələcək gözləyin. Gecə saat 11-əcən Şuşanı saxlayın. Necə saxlayaq ki, ya? Axırıncı dəfə biz pozisiyaya çıxanda uca onlar türməyə yaxınlaşmışdı. Bizim türməyə. Pəxot yox idi, tankın. Pəxot azaz, heç bir şey yox idi. Fırlanırdılar, BMP-lər, spetnazı uşaqları idi. Bir də ki, tank. Bir dənə tank aylanırdı orada. Bu birindəki hələ belə çıxarıb daş altına qoyduq ki, qoy oradan yolu keçməsinlər. Hələ belə, de bunu. Qoyduq oraya ki, görsünlər ki, tank buradadır, yolu keçməsinlər, qoxsunlar. Cəmaat üç olmasa, yavaş yavaş çıxsın Şuşadan. Kolonda diyanı burada. Dönməsin Xocalı əhvalatını. Şuşanın alınmasının birinci səbəbini mən onda görürəm ki, ya düşmən kəşfiyyatı, ya içərdə olan bir neçə qrup, düşmən qrupları demək olar, başlamışdılar şəhərdə agitasiya, propaganda, cəmaatı yoldan çıxartmaq, qorxuzmaq. Düzdür, şəhər çox bərk möhkəm bombardıman olunmuşdu. Bir neçə 10, bir neçə 20-30'a yaxın ev artıq dağılmışdı şəhərdə. Böyük evlər, şəhər yanırdı demək olar. Buna baxmayaraq şəhəri saxlamaq və mövqeləri möhkəmləndirmək olardı. Ancaq bu panika, bu cəmatda olan inamsızlıq, əsgərlər saat 14-dən sonra, deməli bu mövqeləri biz möhkəmləndirir saat 14-ə qədər, təqribən. Saat 14-dən sonra, saat 14-dən sonra bu panika deməli qüvvəsi ilə əsgərlər başladılar şəhəri tərk etməyə. Я вам скажу, знаете что? Сегодня вот тут сидели мы и радио слушали. Это было у вас, пришел, включили. Значит, диктор азербайджанского радио сообщает. Наши, значит, вертолетчики. Да, здесь те, кто остались живых, шушей, которые отошли, да? Значит, вертолетчики поднялись, и мы вместе с ними взяли шушу. Не надо обманывать Баку. Баку, они ведь Азербайджан обманывают. Я не знаю, вот это президентское правление, что ли, там хотят, но они обманывают. Пускай люди правду лучше знают, что мы ее уже потеряли. Нам сейчас будет трудно ее взять, но мы ее все равно возьмем. Не в этом дело. Саат 16-да
biz elde olan kuvvetler hamsın bir yere yırdık. Onlar da bir hamsı bir yerde 60-70 nefer. Elbette 60-70 neferle Şuşa ve Boda şehri saklamak gayri mümkündü. Qalada cəmisi 8 əsker var idi. 8 əsker, bir dənə də türmədə olan oğlan toz tüfənci ilə, toz 8, o Melka kalibrini, tir tüfənci deyirlər. Onun ilə yanmışdı. Biz ikimiz patpolkovnik, bizim sürücülərimizlə, demək olar 13 nəfər. 13 nəfərlə əlbəttə qalan o tərəfdən saxlamaq mümkün deyil. Üzerinize bu. Şey ne tür güller yağdı şu şeye sinirlikte. Tamam, biz ne diyor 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 arkadaşlar Ermeni, da bu la bu başı şu da tam bir daha şu bu da. Şu şeken. Bu şu şeken diye diyor bu bu bram bu çay mı kaldı? Şu şeken bu. La şu şeken de. Поднимаюсь şu şu вот так. Это был снег. Снег был. Я знаю, что снег падает сверху. А это снег шел снизу вверх. Вы знаете, я когда этих спасал, ну, раненых, я этих белых всех видел. Это были действительно, это в советской армии не было такой обмундирования, нигде не было такого обмундирования. Ben mektubu onun evine yazdırır, öz qohumlar, məhkiməsi yazdırır. Bu mektubda göstərilir, Şuşa şəhərinə 6 yerdən hücum olmalıdır. Bu operasiya 2 gün ərzində qutarıb, 3 gündən sonra o həmin, deməli, Qarabağla Ermənistanın birləşməsi olmalıydı. Ona görə də onlar nə qüvvələr olub, hamısından istifadə ediblər. Heç bir oğul deyə bilməzdi ki, Şuşa biz saxlaya bilərik. Heç şey. 6 yerdən 40 BMP-lə mal və tək köçələr kəndə 40 dənə kurjeni saldılar. Leylinatandan gəlmiş erməni bayağı ki, cibindən tamam. Üstlərindən çıxarmış o bunu. Bunlar aslında papaqlarına yapışdırılır bu hissəsini. Ant bir dənə Leylinatandan. Bunların şahidi gəlib Qarabağda vuruşur. Bunların şey, intiqamını bizdən almaq istəyirlər. Türk milletini. Onu görməyəcəklər. Nemeslər də Rostova qədər gəlmişdi. Nə xeyri. At 20-yə qədər biz mövqələrdə diyandıq. Düşmən yenidən 3-cü hücumu başlamışdı. Böyük qüvvələrlə başlamışdı. Biz o 60-70 nəfəri prosta necə deyərlər? Hava yerə canlarını orada vermək istəmirdi. Onlar orada 60-70 nəfər heç nə eləyə bilməzdi. Çox tank və 30-dan çox BMP. Deməli 3-cü hücumda 6-7 tank və 30-dan çox BMP belə. O qüvvələrlə bizim hər əskərimizə bir dənə BMP tank düşürdü. Onlarla əlbəttə onlar o mövqələri saxlamaq olmazdı. Biz qərara gəldik ki, çıxaq Zastavya, cəmaatın hamısını yola salandan sonra, daha doğrusu demək olar ki, cəmaat qalmamışdı şəhərdə. Şəhərdə cəmaat qalmamışdı. Amma fakt üçün o yerli cəmaat düşən cəmaatı bilirdilər ki, hücum olacaq. Onlar səhər saat 6-da qaçırdılar. Yerli batırlarından bir bəzilər deməyək ki, meşə çaqqaltısı olmaz. Çoxu qalmışdı. Çoxu deyəndə ki, bəziləri qalmışdı. İmini bizim batalyonu top heç vaxt tutmur. Elə bir pozisiya seçmişdi ki, tankları da orada saxlıdı. Biz yaxşı bilirsiniz. Açıq da televizora deyim bunu. O yeri imini açıq elə vırırdılar ki, elə bir ki, oğuclarının içindədir. Biz məcbur olduq, bütün qıraqdaşı cəmatı yığdıq padvala, özümüz padvalda oturuduq. Şəhərdən axırıncı çıxan, deməli, o 8 nəfər, familiyası mənim yadımda deyil, qurban. Tofiq Oğuz'un dəstəsindən idi, kəşfiyyatçı. O ən gözəl döyüşçülərdən biri idi. Demək olar ki, o öz 8 nəfər kəşfiyyatçısı ilə biz də 4 nəfər və spetsnaz, xüsusi hissə batalyonu dəstələri. Axırıncı biz çıxdıq Şuşadan. Biz çıxdıq saat 20:30-da. Şu şəhərini ən axırıncı tərk edənlərdən biri də şəhərin mollası Hüseyin Ağa idi. Hüseyin Ağa, siz orada nə gördünüz?
Ben orada ayın demek 8'inde saat 6 tamamda seher seher. Orada ben öz kapımında olan ineklerimi çıkardım vakti. Gördüm ki ayından piyada koşun gelir. Ben imkan tapıp ineklerimi çıkartabilmedim. Özümü müdafaa etmek için orada büyük kanal durbaları getirdi. O kanal durbalarına saldım. Gece saat 12'ye kadar orada kaldım. Yani orada çok dağıntı elediler. Evleri yandırdılar, uçurdular. Ama ancak ya adam tuttukların, eser götürdüklerin, öldürdüklerin görmemişim. Yalan diyebilmem. Ama evlerin hamısını yandırdılar. Şahsen benim öz evimi de gözümün kabağında ben baka baka o durbanın içinden baka baka yandırdılar. Ki durbanın içinden bakırdım korka korka. Hemen vakti onlar maşınlara ne şeyler vardısa talan eliyip evlerde o teknikanın o padronu zaten hamısını taşıyıp yığıp aparırdılar İsmana geride. Hatta ben gelende benzin kalonkada onlar elleriyle benzin kaçattıyıp maşınları doldururdular. Tam talan eliyirdiler. Zahmet olmasa şehirdeki vaziyet hakkında bir söz derdi. Herhalde vaziyet çok ağırdı. Bizde bir neşe günlük fasılasız raketlerden artilleriyadan şehir ateşe tutulur. Şehirde büyük dağıntı var. Vacip binaların birçoğu dağıdılar. Rabite Kovşağı, Merkezi Rayon Hastanası, Daxili İşlər Şöbəsi, Aptek, Mədəniyyət Sarayı. Təkcə dünən 8 nəfər şəhərdə həlak olub, 19 nəfərə də ağır yaralanıb. Amına baxmayaraq, Laçınlılar təmkinlərini itirmirlər. Öz yerlerinde möhkəm dayanıblar. Demiş ki, Laçın'a vəziyyət mürəkkəbdir, atırlar, Laçın dağılıb, Laçın'a xeyli itki var, bütün əhəmiyyətli obyektlər dağılıb, bizə kömək göstərin. Bizim hal-hazır xəstəxanada 30 meydimiz var, göndərməyə maşımız yoxdur. Bugün göndərmişik. 2 saat bundan qabaq meydlər, 3 gündür meydlər xəstəxanadadır. Maşın yoxdur. Я думаю, что срочно сейчас нам нужно созвать парламент, принять определенные решения, закончить всякую политическую борьбу. Родина в опасности, она и была уже пятый год. Но думаю, с потерей Шу мы теряем наш Азербайджан. А как вы думаете, для Азербайджана война закончена? Нет, я не считаю, что для Азербайджана война закончена. У нас есть очень много сыновей. Очень много, огромное количество. Но их надо собрать всех вместе. То есть вернуть села, которые захватили армянские армии? Я думаю, что можно вернуть. Еще раз, выше сказано, если будет все выполнено. Но до сих пор это не выполнялось ни прежним руководством, ни теперешним. Причина, я буду, думаю, будет определенная комиссия выяснять это все. Вот все, что я хотел сказать. Спасибо. Thank you.
Dinç kefire dünen de çıkabilirdi. Ama Müdafiye Nazirliğinin Mətbuat Mərkəzinin bəzi işçiləri əlindən gələn elədilər ki, bu veriliş efirə çıxmasın. Gəh buna qoydular ki, bu veriliş milli ordunun əskərlərinin əleyhinədir, gəh buna qoydular ki, bu veriliş Ali Sovetin sədrinin əleyhinədir və s. və s. Amma səbəb bir idi. Onlar bilirdilər ki, bu veriliş nəhayət xalqa çatdıracaq ki, nə qədər çətin də olsa bilməliyik. Şuşa ayın 8-dən ermənilərin əlindədir. Mən də istəyərdim. Onlar iki gün ərzində dediyi yalan doğru olsun. Güya ki, Şuşanı qaytarmışım. Amma hələlik bu belə deyil. Başqa şairlər barədə. Axır günlər Müdafiə Naziri Rəhim bəy Qaziyevdə gəzir. Biz isə əsas öz borcumuzu şairlərlə, yalanlarla, dezinformasiya ilə mübarizə aparmaqda görürük. Ona görə də mən bir gün Azərbaycan Müdafiə Naziri Rəhim bəy Qaziyevlə görüşdüm. Üzr istəmək istəyirəm, mən deyə bilmərəm harada görüşdük. Yalnız bir şey deyə bilərəm, görüşdüyümüz yer cəbhə idi. Amma mən hər bir cəbhəni nəzərdə tuturam. İndi Respublikada həddindən artıq çox şairlər gəlir. Mənim haqqımda, mənim güləki qaçmağım haqqında, Şuşanın verilməsi haqqında. Bunların hamısı vaxtında açılacaq və Şuşa necə qorunub və Şuşanın qorunması üçün orada hansı imkanlar yaradılıb, xəyanətkar qüvvələr orada kimlər olub, bunların hamısı açılacaq. Mən dəfələrlə qarşısında çıxıb çıxış elədiyim xalqa bir şey deyə bilərəm. Mən həyatımla bu xalqa borcluyum. Heç yerə qaçmaq, heç yerə gizlənmək fikrim yoxdur. Qələbiyə də inanıram. Amma bu şərtlə ki, bugünləri siyasi alverçilər alveriş etsin. Cəbhədə silahını qoyub qaçıb, namusunu, qeyrətini satanlar qeyrətə gəlsinlər. Və tezliklə hər şeyin nəticəsi üzrə olacaq. Rəhim bəy, elə bu barədə bana mən istəyərdim öyrənim. O silahı qoyub qaçanlar və s. Nə vaxt bu, bunlara qarşı bir tədbir? Mən rəsmi əmir imzalamışam və mətbuat mərkəzi də verməlidir onu. Mən çünki televizora, radioya baxmağa imkanım yoxdur. Sərhəd rayonlarına hər dəqiqə bir yerdə uğram, 5 dəqiqədən sonra başqa yerə gedirəm. Əlimizdən nə gəlir onu təşkil edirik və eləyəsiyik də. Amma mən əmir vermişəm. Güllələnsin, Fərari. Dünən, Sırağa gün, Xocalı bizdə olmalıydı. 4 kənd alınıb, hərəsi bir keçəyin qulağından tutub, vicdansız, bir şərəf, bir namus, bir qeyrət insanlar mövqeyi tutub, qoyub qaçıblar. Nizamı ordu qısa müddətdə yaratmaq mümkündür, boş yerdə. Amma yenə də mən qələbəyə olan ümidim 1% də olsa azalmayıbdır. Azalmayıb, mən onu xalqa deyirəm. Amma xalq alverçilərin qarşısını alsın, siyasi alverçilərin, şayə yayanların. Heç vaxt, heç yerə mən qaçmayacağım. Heç kimlə, ailəm də yerindədir, anam da yerindədir, bacım da, uşaqlarım da. Heç kimlə, heç vaxt gizlənməmişəm. Çünki mən ömrü boyu namusumla çalışmışam. Və namusumla da çalışacağım. Qanımı töhməklə də mən onu ispat edəcəm. Amma imkan versinlər. Qələbə var. Qələbədə, müharibədə bütün Azərbaycan xalqı iştirak eləməlidir, dövlət iştirak eləməlidir. Kimisə hakimiyyətə gəldirilməsi uğrunda ləyaqətsiz, şərəfsiz müharibə mübarizə getməməlidir. Bax, budur mənim deyəcəyim söz, ailə heç də demək istəmirəm. Və mən öz işimlə göstərəcəm onu. Göstərəcəm, qeyrətdə olanlar çoxdur. Onlardan Yevlaqda da var, Ağdamda da var, Gəncədə də var, Laçında da var. Mən heç kimə özümü təmizə çıxartmaqdan ödə heç bir bəraət qazandırıcı söz demək istəmirəm. İşimlə göstərəcəm, ya həyatımı verəcəm. Qələbəmiz olacaq. Qələbəmiz olması üçün bugünlər bütün söz-söhbətlər kəsilməlidir. Bütün oyunlar kəsilməlidir. Dövlət dövlətlə müharibə aparar. Bir adam, bir nazirlik yox. Özdə heylə 4 il hazırlaşmış dövlətinə, arxasında o qədər diaspora olan dövlətinə. Mən o da olsam özümü yandıraram. Və mən ayrı söz demək istəmirəm. Xalqa son sözüm odur. Qələbə olacaq. Qələbəyə bütün xalq qalxmalıdır. Olacaq qələbə, olacaq.